Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin Qəbələ rayon polis şöbəsinin Dövlət Yol Polisi bölməsinin yol patrul xidmətinin baş inspektoru polis leytenantı Asif Əliyarovun başçılığı altında reyd keçirilib. Bugünkü reydin məqsədi epidemiya əleyhinə, sanitariya, gigiyena, karantin rejiminin qaydalarının pozulması, o cümlədən fərdi qoruyucu vasitələrdən istifadəyə verilən müəyyən tələblərin pozulması hallarının aşkar edilməsidir. Reyddə vətəndaşlar tərəfindən epidemiya əleyhinə rejimin, sanitariya, gigiyena və karantin rejimlərinin o cümlədən fərdi qoruyucu vasitələrdən istifadə ilə bağlı tələblərin pozulması halları aşkar olunub. İnspektor Sultanov, zəhmət olmasa sənədlərinizi təqdim edeyim. Sürücü vəsiqəsi təqdim edeyim. Zəhmət olmasa yaxınlaşın, tibbi maskadan istifadə etmədiyinizə görə 211.2 maddəsinin 100 manat protokol tərtibi olunur. Sizin maska azardadır. Tibbi maskadan istifadə edin. İstismar etdiyi nəqliyyat vasitəsində sanitariya, gigiyena və karantin rejimlərinin tələbləri gözlənilməyən sürücülər qanunla müəyyən edilmiş qaydada saxlanılaraq hüquqi məsuliyyətə cəlb edilib. Polis əməkdaşları tərəfindən vətəndaşlara fərdi qoruyucu vasitələrdən istifadə ilə bağlı tələblərə ciddi əməl etməyin vacib olduğu bildirilib. Müvafiq qanunvericiliyin tələblərinə əməl etməyən vətəndaşlar barələrində Azərbaycan Respublikasının İnzibati Xətalar Məcəlləsinin 211.2-ci maddəsi üzrə protokollar tərtib edilərək cərimələniblər. Cəmiyyətin, dövlətin və vətəndaşların birbaşa hüquq və mənafelərinə xidmət edən belə reydlərin keçirilməsi Qəbələ sakinləri tərəfindən rəğbətlə qarşılanıb və onların vacibliyi vurğulanıb. Münasibətim yaxşıdır. Dövlətimizin də qoyduğu qanunla getməliyik, gedirik də. Vətəndaşlar da bizi bu polis orqanlarda yaxşı da qoruyurlar. Deyə bilərəm ki, xahiş oluruq qanuna riayət eləsinlər. Bu virusla da başqa sahələrdə də qanuna riayət eləsinlər. Qanuna riayət eləmək Azərbaycan vətəndaşının borcudur. Mən bunu deyə bilərəm. Bax, sizcə bu reydin ictimai əhəmiyyəti nədir? Bu insanların intizama dəvət olunmasında nə kimi rol oynaya bilər? Ən birincisi qeyd edim ki, bu fərdi vasitələrdən istifadə bu hər bir kəsin, hər bir vətəndaşın özünün sağlamlığı üçün olandır. Özümüzə xeyirdir, özümüzə lazımdır. Mən də elə bir vətəndaş kimi məsləhət bilərdim ki, hər bir kəs bu fərdi qoruyuculardan istifadə eləsinlər. Və bu da məqsədə müvafiqdir. Bu boyda dünya, devlət, hamısı bütün bu sahələrdə necə deyim, bu iş gedir. Özümüzün sağlamlığı üçündür. Mən bunu müsbət sayıram. Mənim fikrimcə labüddür və lazımdır. Gördüyünüz və bildiyiniz kimi hərəkət iştirakçıları sürücülərdən və piyadalardan ibarət. Həm sürücülər, həm piyadalar hərəkət iştirakçılarıdır. Amma sürücülərin üzərinə daha da məsul vəzifələr düşür. Yəni onların avtomobillərinə, həm özlərinə karantin rejiminin tələblərinə uyğun olaraq müəyyən yəni qaydalar var, müəyyən tələblər var. Bax, belə tələbləri pozan sürücülərə münasibətdə nə deməyisiniz? Belə sürücülərə, bu qaydaları pozan sürücülərə də məsləhətimiz, tövsiyəmiz bu olar ki, qayda pozulmasın. Harada ki qanun var, qayda var, orada bin bərəkət də var, yaxşı hər şey də var. Verilən məlumata görə, müvafiq tədbirlər planına əsasən digər aktual reydlərin də keçirilməsi nəzərdə tutulub.